Salam əziz kanal izləyicilərimiz. Xırdalan şəhərində Kristal Axşın 1-də yerləşən bir otaqlı mənzil çıxıb satışa. Mənzil 9 mərtəbə yeni tikili binanın 6-cı mərtəbəsində yerləşir. Nağd qiymətə satılır. Hal-hazırda bizim mənzilin binanın həyətindəyik. Belə bir geniş bir həyəti var. Bir neçə saniyə sonra mənzilin daxili otaqlarını göstərir və qiyməti deyəcəm sizə. Hal-hazırda mənzilin içərisinə daxil oluruq. Mənzilin döşəməsi parketdir. Bambuk parketdən ibarətdir. Burada belə bir dəhlizdir girişdə. Girişdən solda isə mətbəx yerləşir. Mətbəx mebeli stol-stol qalacaq mənzilin içərisində. Kombisi də həmçinin qalır. Bura isə balkondur. Mətbəxdən çıxırsınız balkona. Kombisidir. Bu da yuxarıdan görünüşüdür. Qazı, suyu, işığı, hər bir şey mövcuddur. Mətbəxlə üzbəyizdə qapı var və sanitar qovşağıdır. Sanitar qovşağı bir yerdə də duş kabinası, hər bir şey mövcuddur. Tam təminli vəziyyətdədir hamısı. Burası qonaq otağıdır. Qonaq otağıdır. Ümumi kvadratı 41 kvadratdan ibarətdir. Burada isə bir dənə divan qalacaq, bir dənə kondisioner qalır mənzilin içərisində. Televizor götürülür. Mənzilin qiyməti 48 min manatdır. Real alıcılar olsa, indirim cüzi miqdarda olacaq. Video axıra kimi izlədiyiniz üçün sizə dərin təşəkkürümü bildirirəm. Kanalımıza abunə olmağınızı və videonun altına şərhləri yazmağınızı xahiş edirəm.